Azərbaycan yazısının indiki vəziyyətə hansı yerdədir? Söhbət sosial-iqtisadi durumdan gedir. Azərbaycan yazısını, ümumiyyətlə yazısının həyatı ilə məşəqqətlər içində keçməlidir, ağır keçməlidir. O kasıbçılıqla, yoxsulluq içində yaşamalıdır ki, həyatın o ağırlığını özündə hiss eləsin və yazsın. Bu, bugünə kimi Azərbaycanda bir, belə deyək də, bir düşüncə cığırıdır. Məsələn, bir yolu gedəndə, bunun dəfələrinə demişəm, bir harda bir ayaq izi görürsən, cığır görürsən, o cığırla gedirsən. Təzədən özünə cığır açmırsan. Bu bizim düşüncəmizdə, təfəkkürümüzdə də bu cür cığırlar var. Yazıcı, amma Azərbaycanın təəssüfləri olsun ki, Azərbaycan reallıqları, Azərbaycan parametrləri, ölçüləri dünyada qəbul olunmuş qaydalara, düsturların heç birinə uyğun gəlir. Da, məsələn, burada Azərbaycan xalqı ilə Azərbaycan hakimiyyəti arasında o qədər dərin bir uçurum yaradıblar ki, yazıcı baxır, hakimiyyət seçim yoxsa xalqı seçim. Məsələn, hakimiyyətə baxırsan, sonra xalqa baxırsan, insanların savadsızlığına baxırsan, yəni ümumi bütün bir xalqa mən savadsız deyirəm, cəmiyyətin əsas hissəsini təşkil edən insanları nəzərdə tutub danışıram. Baxırsan ki, bunlar, məsələn, sən bunlara necə kitab oxutduracaqsan, nə cür kitab oxutduracaqsan, bunları öz düşüncəni, təfəkkürünü, necə bunlara izah edəcəksən, başa sala biləcəksən, görürsən, mümkün deyil. Əhalinin cahil olmasının səbəbi nədir? Bilirsiniz, bunu mən dəfələrlə özüm-özümə sual vermişəm. Məsələn, fikirləşmişəm ki, bəlkə insanlar bu şəkildə idarə eləmək üçün, məsələn, hakimiyyət üçün daha rahatdır. Ki, elə qoy insanlar belə meyxana ilə, nə bilim, xoş qədəmlə, zarla mənəvi dünyasını qidalandırsın, biz də onu rahat idarə edək. Amma sonra fikirləşdim ki, mənim 20-ci əsrin əvvəllərində bu hakimiyyət var idi mi ki, bu Məhəmməd Həsən əmlərin, Zeynəblərin, Xudayar bəylərin və yaxud Novruzəlilərin cəmiyyəti dövründə bu hökumət yox idi ki, ona görə də burada çox yəni, suallar çıxır, adam öz-özüylə diyaloga girir. Ümumiyyətlə baxırsan ki, elə bu hakimiyyət də bizimdir, xalq da bizimdir, xalqımız hansı səviyyədədirsə, hakimiyyətimiz də ona layiqdir və yaxud hakimiyyət hansı səviyyədədirsə, xalq da ona layiqdir. İndi əlbəttə ki, yazıcının, məsələn, düşüncəsi, təfəkkürü, söhbət mənimlə getirir, ümumiyyətlə yazıcı düşüncəsi, təfəkkürü, kütlərin də düşüncəsindən, təfəkküründən ucada dayanır, hakimiyyətin də düşüncəsindən, təfəkkürindən icada dayanır. İdarəçilik, məsələn, üsullarına baxıram, ümumiyyətlə bütün hakimiyyətlərin, dövlətlərin. Baxırsan ki, belə ən belə asan yazıcı üçün belə məişət söhbətləri hesab olunacaq səviyyədə idarə olunur cəmiyyət. Yəni ki, insanları, məsələn, mən öz Facebookda bir balaca bir özüm üçün bir tribuna düzəltmişəm də orada insanda xeyli insan izləyici var. Məsələn, onunla rəftara baxıram, bir özümü tutaq ki, bir təsəvvür eləyirəm, bir idarəçi kimi təsəvvür eləyirəm, dövlət idarəçisi kimi. Orada cəmiyyətin rəftara baxıram, bir anlıq düşünürəm ki, hə, bunları idarə eləməyin hansı yolları var. Məsələn, gedirəm bir qaziyə tutaq ki, 3 manat, 5 manatı siqaret alıram. Hamı deyir ki, kəramət eşq olsun, halal olsun sənə, sən kişisən, nə bilim, nə filan bəsməkanda tərifin biri. Bütün insanlar, kəramətdən yoxdur filan. Sonra gəlirəm, yazıcı kimi çıxıram bunların qarşısına, düşüncəmlə, fikrimlə, təfəkkürümlə çıxıram. Məsələn, Nizami Gəncəvi haqqında bir fikir, status yazıram ki, bu Nizami Gəncəvini Fars şairi, yoxsa Azərbaycan şairi olmasına bağlı dünyada, yəni, Azərbaycanda mübahisələr deyilir, dünyada amma elə mübahisə deyil, fasiyarı kimi qəbul. Amma gəlin biz öz aramızda düşünək, fikirləşək ki, bu Nizami Gəncəvini Fars mədəniyyətinin içinə qoyanda Nizaminin yeri rahat olur, yoxsa Azərbaycan mədəniyyətinin içinə. Gəlin bir Fars şairlərinə Nizamini qoyaq, baxaq, onların poeziyasını oxuyaq, Fars filmlərinə baxaq, Fars rejissorlarına baxaq, sonra Azərbaycan filmlərinə, Azərbaycan rejissorlarına baxaq, sonra Nizami görək onun hansını seçərdi. Belə bir düşüncələrinə status yazıram. O qaziyə 3-5 manat verən, kömək eləyəndə kəramət kişisən deyənlər burada deyir ki, haram olsun sənə bu vətənin çörəyi, sən ki, Nizamiyə Fars şairi deyir. Yəni, görürsən ki, bu insanların mənəvi tələbatları yoxdur.
Yəni onlar kitabına bir kitab oxusun, adamı tanısın ki, bu hansı mənəvi dünyanın, hansı mənəvi ölçülərin sahibidir. Elə tanımır. Amma çayxanada oturub 5 dəqiqə söhbət elə deyirsən, nə gözəl adamsın. Çünki bizim çayxana vərdişimiz, çayxana düşüncəmiz bizdə daha belə içimizdə oturuşmuş bir düşüncədir. Yoxsa bir kitab oxumaq, oxuyub adam tanımaq düşüncəmiz məsələn yoxdur. Bizdə təəssüflər yox səviyyəsində. Müsahibəmdə demişdim ki, mən Mirzə Cəlildən böyük yazıçıyam. Söyüşün biri bir qəpiyi idi mənə ki, sən ulan Mirzə Cəlilin heç dırnağı da ola bilmir. İndi siz Allah'ın məsələn normal ağlı başı üstündə, düşüncəsi üstündə olan adamlara məsələn sual verirəm. Mirzə Cəlili oxuyub dərk eləmiş adam, kimsə deyəndə ki, mən Mirzə Cəlildən böyük yazıçıyam deyən adam heç söyüş söyər. Biz onu təhqir eləyər. Yəni görünür ki, siz Mirzə Cəlili başa düşməmişsiniz, anlamamışsınız ki. Siz belə bir söz deyən adam, bu bir adam özü Mirzə Cəlilin böyük yazıçı hesab eləsin. Burada nə var? Mirzə Cəlil özü buna sevinərdi. İndi cəmiyyəti sözü boyu sözə gedir. İcə artıq məsələn mən bilirəm ki, hə orada o Facebook problemi, hə bu cəmiyyəti mən bir idarəçi olsam necə idarə eləyərəm, nə cür idarə eləyərəm. Bunlara fikir lazım deyil, düşüncə lazım deyil, fəlsəfi dünya görüş lazım deyil. Məsələn, din haqqında suallar lazım deyil və yaxud bizim daşlaşmış tabular haqqında suallar lazım deyil. İslam dini haqqında məsələn deyil, İslam böyük bir əxlaqdır, dinimizə bizim dinimiz dünyada ən təmiz dindir, ümumi fikirlər hamı deyir, tamam, eşq olsun. Sonra deyirsən, Azərbaycan mədəniyyəti böyük bir mədəniyyətdir, Azərbaycan ədəbiyyatı böyük bir ədəbiyyatdır, Azərbaycan xalqı böyük bir xalqdır, hamı deyir, bəli, elədir. Yəni da bu tür şeylər deyirsən, orada da göstərirsən, nə bilim, xoş qədəmdən, zaurdan, meyxanadan zotdan verirsən, xoşlarına gəlir, maaşlarını deyirsən 200 manat, bəs salam, sonra da nefti qaldırırsan, inirsən, onlar da... Yəni, bu idarə çox primitiv bir yəni, şəkildə bu. Sadəcə olaraq, mən bir dəfə də yazmışdım ki, Azərbaycanda bu millətin, bu xalqın, bu insanların dərdini çəkən ən çox yazıçıları olub, şairləri olub, elə ən çox söylənlər də onlar olub. Kərəm, sən yaxşı bir məsələyə toxundun, söhüş məsələsinə, söhüş literatürasına. Bildiyin kimi Azərbaycan parlamentinin deputatları tez-tez müxtəlif açıqlamalar verirlər və buna görə də cəmiyyət tərəfindən söhüşə, təhqirə məruz qalırlar və biz bunun əksini də görürük. Misal üçün, hökumət nümayəndələrinə vətəndaşlar təhqir edənlər var. Cəmiyyətdə bu təhqirə səbəb nədir? İnsanların içində yığılmış bir aqressiyadır mı ki, bu qədər təhqiri bir uza verirlər ya da deməyə sözlər olmur, təhqirə keçirlər. Mən bir şey deyim. Azərbaycan 10 milyondan ibarət bir xalqdır. Bu ölkədə kimin əli kimin cibindədir, kim kimin adamıdır, kim müxalifətçidir, kim saxta müxalifətdir, nədir? Bunu bu ölkədə bilən adamlar təxminən neçə nəfər olar? Məsələn, mən maksimum deyirəm 500 min nəfər. 500 min nəfər. Məsələn, Razi Nurullayev o gün televizyon Milli Məclisə çıxış edirdi. Mən həmin vaxt kənddə idim, xalam, bibim, həmin daim baxıb deyib, bu yaman sərt danışır, bunu tutacaqlar, bunu öldürəcəklər, bu yaman qanın qaşığa qoyub bu. O 9 milyon yarım əhali var, bax bu cürdür, mənim xalam, bibim, həmin daim. İndi o 9 milyon, Azərbaycan xalqı bu 500 mindir, yoxsa 9 milyon yarım. Xalq, yəni vətəndaş, bunların hər birinin seçki hüququ var, səs vermək hüququ var, seçkiyə getməmək hüququ var. Bu 9 milyon yarım əhalidə mən seçkiyə gedəndə də gördüm. Hansı qapıya gedirdim? Hazır ki, Azərbaycan iqtidarını dəstəkləyirdilər, onun varlığını, uzunmüddətli olmağını, hətta əbədi varlığını arzulayırdılar, istəyirdilər. İndi və deyirlər ki, yazıçı yəni, xalqın sözünü deməlidir. Mən xalqın sözünü deməyə qalsa, onda gərək mən bütün işimi gücümü atan bugünkü iqtidarı tərifləyəm. Yəni mən balaca bir deputatlığa namizədi verdiyim 80 saylı imişli Beyləqan ərazisində güya burdan müxalifətçi kimi getmişdim ora. Getdim, gördüm ümumi vəziyyəti, gördüm ki, burdan müxalifətçi kimi danışmaq mənası yoxdur. Adamlar sən görüşündə iştirak eləmirik, çıxıb gedir. Gərək oradan, məsələn, düşüncə bundan ibarət. Danışasan ki, Azərbaycan dövləti güclü dövlətdir, Azərbaycan hakimiyyəti güclüdür, Azərbaycan hakimiyyəti mərhəmətlidir, cənab prezidentimiz xalqı sevir, onun qeydinə qalır. Sadəcə olaraq,
Azərbaycan prezidenti ilə Azərbaycan xalqı arasında divar olan adamlar var, millət vəkilləri var, məmurlar var. O divarları körpüyə çevirmək lazımdır. Bax, cəmaatın düşüncəsi, arzu istəyi bundan ibarətdir. İndi mən tutaq ki, bunu reallığı deyəndə o cəmiyyətin 500 min hissəsi tutaq ki, deyir kəramət yaltaqdır. Amma o 950 min hissəsi deyir kəramət düz oğlandır. Ona görə də bizim cəmiyyət o qədər qarma qarşı, o qədər yəni cəmiyyəti elə bir hava. Azərbaycanda iki adam bir fikir ətrafında birləşdirmək mümkün deyil. 5 metr yol gedəcək iki adam. Biri dindar çıxacaq, biri ateist. Biri kosmopolit çıxacaq, biri türkçü. Biri nə bilim, müasir dünyəvi təfəkkür daşıyıcısı çıxacaq, biri mentaldir. Yəni onlar 5 metrdə arasındasa yollar ayrılacaq. Nəinki bütün bir xalqı bir fikir ətrafında birləşdirəsən. Bəs nə etmək lazımdır ki, normal bir cəmiyyət yaransın? Normal bir cəmiyyət yaranması üçün, məsələn, əgər məni düşüncəmə görə, hazır ki, məsələn, şəraitdə normal cəmiyyətin yaranması televiziya resursları kimin əlindədir? Hakimiyyətin əlindədir. Məsələn, əsas informasiya resursları kimin əlindədir? Hakimiyyətin əlindədir. Və onlar yəni istəsə, məsələn, cəmiyyətdə həqiqi yadçının yetişməsini istəsə, həqiqi ziyalının yetişməsini istəsə, məsələn, mən dəfələrlə demişəm, deyirəm ki, Azərbaycanda qəribə bir yabanı şəkildə cəmiyyət öz ziyalısını da yetişdirir. Şəxsiyyətini yetişdirir, müxalifətçisini yetişdirir. Amma bizdə, bunu dəfələrlə demişəm, təbii şəkildə yetişənə başından vururlar, məhv eləyirlər, özlərinin dipçəkdə ziyalı yetişdirirlər. Məsələn, prezidentin köməkçisi Anar Ələkbərov ziyalılarla görüş keçirdi. Orada indi yaşlı, cavan falan vəsmək. Məsələn, tamam da, yəni hökumətin ziyalılara münasibətini və onların problemləri onlarla məsləhətləşməyi falan vəsmək. Mən alqışlayıram. Amma artıq cəmiyyətdə necə qarşılandı o görüş? Nəcür qarşılandı? Və yaxud hökumətin qəbul elədiyi ziyalılara cəmiyyətin münasibəti necədir? Qəbul olunurmu? Heç nə demirəm. Məsələn, Adicə, məsələn, oradakı o adamların hansı birinin cəmiyyətdə ziyalı kimi qəbul olunur? İndi Qulu Məhərrəmli haqqında orada, yəni mən Qulu müəllim həqiqətən ziyalı kimi qəbul eləyirəm. Qulu müəllim, bax, bir istisna, iki istisna eləmək olar. Yəni, hansı cəmiyyətdə yəni ziyalı kimi qəbul olunur və sabah hökumətin maraqlarını, dövlətin maraqlarını müdafiə eləyəndə cəmiyyət deyəcək, hə, bax, bu ziyalımız bunu deyir. Yəni, ona görə deyirəm ki, ziyalını cəmiyyətə heç bir təsir, yəni hökumətin heç bir təsiri olmadan, ziyalı cəmiyyətdə özü-özünü yetişdirməlidir. Sabah da hökumət yaxşı işlər görməlidir. Əgər o həqiqi ziyalıdırsa, hökumətin yaxşı işlərini, təqdir eləməlidir və təqdir də eləyəcək. Çünki təqdir eləməsə artıq ziyalı olmur axı. Məsələn, mən bizim yəni vətən müharibəmiz başlayanda sentyabrın 27-sində mən orada bir dənə status yazdım ki, dostlar, mən özümü yazıcı kimi dondururam, deaktiv eləyirəm və bir Azərbaycan vətəndaşıyam. Azərbaycan vətəndaşı olaraq mənim ölkəm müharibə eləyir, düşmənimizdən müharibə eləyir, torpaqlarımızın işğaldan azad olunması uğrunda müharibə gedir və belə bir vaxtda mən öz ali baş komandanımın yanındayam. Ali baş komandanın yanında olmaq bugün onun ətrafında sıx birləşmək yaltaqlıq yox, əsl kişilikdir. Və mən bu sözlərim düz müharibə qutarana qədər ölkə başçısını, cəmiyyətdə, sosial şəbəkələrdə xalq həmin vaxtı sanki xalqın özü polisə çevrilmişdi. Ali baş komandanın ətrafında. Bax, elə bir birlik yaranmışdı. Çünki vətən müharibəsi gedirdi və biz də nə bilim, indi ziyalı kimi qəbul olunuruq, ziyalı, vətəndaş kimi qəbul olunuruq, vətəndaş, yadçı kimi qəbul olunuruq, yadçı kimi, fərqi yox. Mən ölkə başçısını, ali baş komandanı müdafiə eləyən statuslar yazanda 10 min, 14 min ora bəyəndim gəlirdi. Bu artıq nəyin göstəricisi? Çünki
cəmiyyətdə insanlar mənim səmimiyyətimə inanır əksəriyyət. Və bilirlər ki, bu səmimidir, yəni riyakarlıq eləmir. Amma yaxşı, bu günə kimi o riyakar, hökumətin maraqlarını müdafiə edən riyakar adamların hansı biri onda Ali Baş Komandanı müdafiə edəndə kimi də onlara əhəmiyyət verir? Heç kim, əksinə aqressiya yaradırdı. Aqressiya. Ona görə mən yəni bu düşüncünü nümunəni çəkməkdə məqsədim odur ki, yazıçının ziyalını cəmiyyətə sərbəst buraxırsan və sən özün yaxşı işlər görürsən. Bu yazıçı səni müdafiə edəcək cəmaat bunu ilə. Yoxsa yazıçını gətirib prezident administrasiyasında yəni ziyalılarla bir dənə görüş yetişsən, şəkil çəkib paylaşırsan ki, ay cəmaat, baxın biz ziyalıları qəbul edirik. Bu ziyalıya kim inanacaq? Yəni bu cür olmalıdır. Mən bir dəqiqə küçədə kitab satıram, öz kitabımı satıram. Mən məyəm tutaq ki, Azərbaycanda mən pulla, puldan ötürü yazan bir adam olsam, mənim məqsədim pul olsa, sizə mən onu qazana bilmərəm. Sizə mən yəni elə bir yollar bilmirəm ki, mən o yolla getsəm yaxşı pul qazanaram. Mən ən çətini seçmişəm. Bu parkda gəlib məndə müsahibə var, soyuğun ağzında oturmuşam. 3-yə, 3-yə axşam saat 6-ya kimi kitablarımı satacağım. Adamlar gəlib alacaq. Mən o kitabların pulunu yığacağım. Gedib özümə bir dənə book cafe alacağım. Orada yaradıcı bir mühit düzəldəcəm. Yaradıcılıqla məşğul olacağım. Özümü, yəni, Mirzə Cəlili qınıyıram ki, o nahaq, o böyük istedadını bu xalqın, millətin mariflənməsi yolunda çıraq kimi yəni yandırdı, şam kimi əritdi. O böyük dünya ədəbiyyatı ilə əlaqələrə konteksti girə biləcək əsərlər yazmağa potensialı olan bir adam idi Mirzə Cəlil. İndi icazə verin, biraz özümü tərifləyim. İndi mənim əlimdən yazmaqdan başqa nə gəlir? Mənim də içimdə o potensial, enerji var. Mən fikirləşəm, kitablarımı küçədə satın, gedim özümə bir dənə book cafe alım. Orada bir kitab, divarların, həmin yazıçıların, şairlərin şəkillərini vurum. Yaradıcı bir mühit düzəldim. Adamlar, oxucular gəlib məndən orada kitablarımı alsın orada. Və mən də gələcək əsərlərimi yazım, romanlarımı yazım. Ömrümü də bu şəkildə başa vururum. Ta indi yaxşı yazıçıyam, qalacağım ədəbiyyat tarixində. Yaxşı yazıçı dediyimi qalmayacağım. Şəxsiyyət kimi özümü qorumaq istəyirəm. Yəni, bir də mənim çalışdığım, vuruşduğum odur ki, özümü şəxsiyyət kimi qorumaq istəyirəm. Və sən daxilində sənin şəxsiyyət olmaq potensialı varsa, mütləq o cəmiyyətdəki yalana qarşı isqıra verəcək, susmayacaq.